İzləyicilər, xoş gəldiniz sizləri. Baxın, Xırdalan şəhərinin Heydər Əliyev adına olan parkıdır. Tam olaraq bu parkın qarşısında yerləşən gördüyünüz bu binada 2 otaqlı mənzil satılır. Qiymətə baxın, 63 min manata. Gedək mənzilin içərisinə, təqdimatı sizə oradan verim. İzləyicilər, gəldik çıxdıq qeyd etdiyim mənzilin içərisində. Birbaşa Heydər Əliyev adına parka panoraması var. Çox gözəl, səliqəli təmirli bir mənzildir. Binamızın 2 ədəd sürətli lifti işlək vəziyyətdədir. Su işığı qazı daimidir. İsitmə sistemimiz kombidir. Təqdimat elədim sizlər üçün ən birinci gözəl qonaq otağımızın. Belə bir gözəl, səliqəli bir qonaq otağımız var. Normal qaydada, normal genişlikdədir. 65 kvadrat metrdən ibarətdir. Satış qiymətdə çox möhtəşəm bir qiymətdir həqiqətən də. Əmlak sahibi 63 min manata deyir, real alıcı ilə deyir, danışıq yeri var. Baxın, bura balkondur. Balkonumuza qaz şöçkimiz yerləşir. Kombi yerləşir. Və Heydər Əliyev adına olan parkın birbaşa panoraması. Baxın, panoraması birbaşa Heydər Əliyev adına olan parkdır. Çox gözəl, çox səliqəli bir mənzildir. Kim alsa Allah xeyirlisini nəsib eləsin. Dəyərli dostlar, sizin də satışda belə gözəl əmlaklarınız varsa, bizə müraciət edə bilərsiniz. Tez bir zamanda satılmasında köməklik göstərə bilərik sizə. Baxın, belə bir gözəl, səliqəli, əla, təmirli bir qonaq otağımız idi. Keçək evimizin giriş hissəsinə. Bura evimizin giriş qapı hissəsidir. Girişdən daxil olarkən mənzilin içərisinə normal qaydada kifayət qədər böyük ölçümlü bir mətbəx alanı qarşılayır bizi. Görürsünüz, belə bir səliqəli bir mətbəximizdir. Həqiqətən də gözəl qiymətdir. 65 kvadrat 63 min manata təklif olunur. Real alıcı ilə qiymətində endirimdir, nəzərdə tutulub. Burada ümumi salon elimizdir. Belə bir ümumi sanitar qovşağımız var, böyük ölçümlü. Hazır al-köç yaşa mənzildir. Mənzildə sadəcə olaraq mətbəx mebeli, sağda olan böyük şkaf və kombisi qalacaq. Qalan əşyalar götürüləcək. Bura isə növbəti yataq otağımızın normal qaydada, normal genişlikdədir. Bax, belə bir kifayət qədər böyük yataq otağıdır. 17 mərtəbəli binanın 17-ci mərtəbəsidir. Mənzildir, mansard tipli mənzildir, hündürdür. Görünür də, videodan da gördüyünüz kimi çox kifayət qədər böyük hündürlüyü var. Vaxtınızı ayırıb izlədiyiniz üçün təşəkkür edirəm, sağ olun.